Allah. Dostlar, biz bugün sizinlə bir aksesuar yarışması eləyəcəyik. İndi mələk başda görə necədir bu aksesuar yarışması qaydasını başa sal. Neyəcəyik birinci biz? Bununla. Neyəcəyik? Burada bizim... Burada kağıtlar var. Onlardan bəri götürəcək. Hansı rəqəm çıxsa o qov. Hansı rəqəm çıxsa o qova götürəcək. Sonra da ən sonunda isə taxacaq. Bu 5 dəqiqə, yəni 5 aksesuar olacaq. İndi oyuna görə başlayaq. Mən başlayıram birinci. Mənə çıxdı 11. 11 budur. 11 budur. Bunu taxacağam mən. İndi sıra mələk səndədir. Bunu seç. Seç, neçə çıxdı? 8 mənə seç. Baxın, doğrudan. Bəli, 8. Mələk 8 hansıdır, de. Bu qol bax. O qol bax çıxdı. Götür, qoy yanına. Bura qoy. De. Bir də. Mələk. İndi bir dəqiqə. Hə. Sıra məndədir. Seçirəm. Biraz bir qaçdıraq. Seçirəm. Ayət sanmadım. Mələyət də bir dəqiqə. On dört. On dört. On dört burada. Göz muncuqlu qol bax. İndi sıra məndədir. Seç. Götür. Mənə də altı çıxdı. 6 ana burada. 6-dır, 9-dır. 6-dır. Baxaq. Bəli, 6-dır. Çünki 9-un altına xat çəkmişdim belə. 6 odur. 6. Mələk də bu səhv çıxdı. İrəli çıxdı və də yətdə. Ver. Bunu qoyaq. Sıra məndə. Seçirəm bunu. Mənə çıxdı 3. 3. Göz muncuqlu yəni çıxdı belə. İndi mən seçim. Seç. Bunu. Nəcə çıxdı? Mənə 9 çıxdı. 9 dəqiq. 9. 9. Burada. Ay, mənim istədiyim. Mən bunu istəyirdim, amma mələyə çıxdı. Mələyin də 2 dənə istədiyi mənə çıxdı. Ay, burada da bir istəyə. Bunlar, mələyə bunları istəyirdi. Bir də bunu istəyirdi mələy. Mənə çıxdı, ikisi gərək bunu ala biləcəyim. Sıra məndədir də. Alı durdun. İndi götürək birini. Açıq. Mənə 5 çıxdı. 5 budur. 5. Ay, bununla çox uyumlu. İndi sən mən. Bu. Mənə 12 çıxdı. Bir dəqiqə mələk göstərim səhvi. Hə, belə indi bir. Mənə 12 çıxmazdı. 12. 12 hansıdır bu? 12 bu deyə mənə 12 çıxmazdı. Tam mələyin səhvi üçün. Nəsə 10? Hətə 10-dur da. 10 çıxdı mələyə. Götür. Bu. Bunu bu xasandı. Göstər mələyə. Mən kisə belə rənglilə. Belə güllər, belə boz çəkilində. Nəsə nə oldu? 1, 2, 3, 4. 4 dənə. Səndə də dərdə. 1,
2, 3, 4, 4 tane. 2 diye. 3, 4 tane. Bakın. Son bir tur eləyəcək. Yəni bir dənə mən seçsin, bir dənə də mələk seçsin və qutaracaq. Sonra taxaca şülü necə olacaq, həm mələk. Sıra məndədir. Mənim gözüm 2 çıxmaz. Oy, 2 çıxmaz. 1. Qəşəng qal vaxtı burada. Elə belə sadə qəhvəyi. Qəşəngdir. Qoyuram yerinə. Mələk. Neçə çıxdı? 2. 2. Göstər mələk. Mənə bərabərli ulduzlu. Səb. Qol bax. İndi isə bunları taxmaq vaxtıdır. Bunu qoyaq buraya. 5. Ay, istədiyin qolar çıxdı. Biz indi videoyu dayandırmayıq. Birazdan görəcəyə, taxaq görək. Taxaq. Dostlar, biz indi taxdıq. Birinci mələyə göstərək. Mələyə qollarını ver. Mənim qol baxlarımı. İndi saçını çək, şey səpini görsünlər. Belə aldı. Sıra indi məndədir. Mənim qol baxlarım. Qəhvəyi, bu da elə belə. Gəlini də səpim, səplərimi indi belə göstərə bilərəm. Yəni, burada da səplərim var. Mələk. İndi son sözlərimizə deyək və sizə sağlaşmaq istəyirik. Sağlaşaq artıq, istəmirik. Amma sağlaşmaq, yəni sağlaşmaq lazımdır da belə deyək indi. Həm elə. İndi gəl. Yəni bu videoların, bizim videolarımızın davamını istəyirsinizsə, videoya like atmağı və kanalımıza abunə olmağı unutmayın. Sizi çox sevirik. Sağ olun.